Mən gözəl əhsanlığım var. Mən ərəfərs, ərəfərsini təmiz bilirəm. Mən reptən qabaq mən Bakı Dövlət Universitetinin şəxsiyyətlər fakültəsinə vermişdim sənədlərimi. Sadəcə 17-8 yaşım gəldi çatdı və döyüş vaxtı olduğuna görə o vaxtı belə idi, arı girdi özümüzə ki, məhəmmədə məlasında da anam kəlbədləridir. Mənim nəslimin yazısı qəbrə ordadır, mən də döyüşdən boyun qacırım. Ola bilməz əşəriyəndən deyim də, amma döyüşdən digər sivillə əskəri gedirdi, amma özünü saxlatdırdı buralarda. Bakıda 4 il 2 ay oldu bu qəmmətim. Amma 1 il yarından sonra mən onu verməli idim. Şeksən Avstraliya onu verməliydi, vermişdi. Olmalı idim diplomatik əlaqələr üzrə tərcüməçi. Ən azından səfir yanında, ən yuxarısı prezident yanında tərcüməçi olmalı idim mən. Sadəcə mən repi seçdim. Niyə? Çünki ailə həm maddi durumum, bəgər